Prezident İlham Əliyev Qurban Bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Təbrikdə deyilir, Azərbaycan xalqı əsrlər boyu tarixi köklərinə və adətlərinə bağlılıq ilə seçilib. Ən mürəkkəb dövrlərdə belə öz milli mədəni dəyərlərini qoruyub saxlayıb. Müsəlman aləmi ilə mənəvi həmrəliyimizi nümayiş etdirən dini bayramlar, o cümlədən qurban mərasimləri hər il ölkəmizdə böyük təntənə və ruh yüksəkliyi ilə qeyd olunur. Allahın adına qurbanlar kəsilir, dövlətimizin tərəqqisi, xalqımızın rifahı və əminamanlığı üçün dualar edilir. Azərbaycanın müstəqilliyi uğrunda və əzəli torpaqlarımızın işğaldan azad olunmasında canlarını fəda edən qəhrəman şəhidlərimizin ölməz xatirəsini bir daha dərin ehtiramla yad edir, onlara uca yaradandan rəhmət, yaxınlarına səbir diləyir.